Dadlı, ətirli Lənkəran çayının yığımına bir neçə gündür başlanılıb. Havalar da çay yığımı üçün çox əlverişlidir. Belə ki, havaların yağıntılı keçməsi bol məhsula zəmin yaradıb. Lənkəranın ən böyük çayçılıq təsərrüfatındayıq. Osa küçə kəndində 50 hektarda salınan plantasiyanın 34 hektarı məhsuldardır. Artıq 3 ildir ki, burada çay yarpağı yığılır. Yazda havalar yağıntılı keçdiyindən məhsul boldur. 5-6 gündür yığırıq, 25 tondan yuxarı yığmışıq. Elə bu yığımlar hələ birinci yığımdır. Bu yığımlar hələ davam edəcək, hardasa oktyabr ayına qədər. 5 il əvvəl salınan bu çay plantasiyası tam məhsula düşəndə indikindən 2-3 dəfə çox yarpaq yığmaq mümkün olacaq. Bu da təsadüf edəcək 2-3 il sonraya. Gün ərzində yığırıq da, 50 kilo, 60 kilo, adam var 40 kilo. İndi özümüzdən asılıb da. Bu yarpaqlar yəni tək-tək qırılsa? Yox, onu qəbul eləmirlər. Ancaq belə istəyirlər, baba beləncinə. Ancaq 3 yarpaq yığırıq. Xanımlar yığdıqları çayı beləcə meşoklarda, kisələrdə gətirib, tərəzidə çəkirlər və indi görək bu xanımın gətirdiyi çay nə qədərdir? Nə qədərdir burada? 12 kiloqramdan çoxdur. 12 kiloqram. Bir neçə saat ərzində yığdığı çaydır. Hələ ardıca da, bəli, hələ ardıca da xanım çay yığacaq və gün ərzində yığdığı çaya görə əmək haqqı alacaq. Çay yarpağının hər kiloqramı 60 qəpiyə qəbul edilir. Yəni, bir işçi gündə 25-30 manat qazanır. Bu da onları qane edir. Amma böyük çayçılıq təsərrüfatlarından fərqli olaraq, kiçiklərdə vəziyyət yaxşı deyil. Hazırda bir həmin çay təsərrüfatlarının birindəyik. Ağır budama işləri aparılan sahələrdə bol məhsul var. Amma fermerlərin bir çox çətinlikləri də var. Bunu da onların özlərinin dilindən öyrənməyə çalışaq. Fələ çatışmır, digər fələlər də digər sahalara gedib işləyirlər, çiyələ, yəyə, başqa sahalara gedib işləyirlər. Çayı da yığırıq, emal müəssisə uzaqdır, ora gedməyə bizim Astarada, onu da ora aparmaya, maşına görə bizim çox çətinliyimiz, özəl fabriklərdir, onlar da bizdən müqavilə yoxdur, bizdən götürmürlər, bizi çay götürmürlər, eləsi də var, işləmir. Fermerlərin üzləşdikləri çətinliyə görə son 3-4 ildə Lənkəranda çay plantasiyalarının sahəsi 200 hektar azalaraq 552 hektara düşüb. Çaya ağır zəhmət tələb edir, suxar tələb edir. Çay emal müəssisələrində çayı ucuz qiymətə götürdüklərinə görə, məsələn, 1 manat növündən asılı olaraq 1 manat 10, 1 manat 45 qəpi arasında götürülür. Bu qiymətdə fermeri qanı eləmir. Son illər, özünüz bilirsiniz, bütün məhsullarda inflyasiya olduğuna görə adi gübrələrdə də qiymətlərində də müəyyən qədər dəyişiklik var. Gübrələrin baha olması, işçi qüvvəsinin baha gəlib işləməsi fermerə sərf eləmir. Əsas çətinliklərdən biri Lənkəranda çay emalı müəssisələrinin olmamasıdır. Vaxtı ilə rayonda 5 belə müəssisə fəaliyyət göstərib. İndi onların heç biri də yoxdur. 2-3 xırda özəl emal müəssisə işləyir. Yazılı sürətdə Nazirliyə təqdim etmişik. İndi görə gələcəkdə bəlkə dövlət ona hardasa müəyyən qədər köməklik olsun. Həm subsidiyanın verilməsində, həm digər güzəştlər olunsa, firma bəlkə öz çayçılığının inkişaf etsin gələcəkdə. Çay plantasiyası 1-2 il deyil, uzun müddətli zəhmətin bəhrəsidir. Ona görə də çayçılıq fərqli münasibət tələb edir. Daha çox diqqət və qayğı lazımdır ki, adı dillər əzbəri olan Azərbaycan çayı əvvəlki şöhrətini bərpa edə bilsin. Pərvanə Nəhmətqızı, Rövşən Məmmədov, Əntiqə Fərəcova, ASTV Xəbər.